İzləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Ötən gün gücü külək Goranboyun Axçıkənd kəndində ciddi fəsadlar törədib. Külək qəsəbədə yaşayan Xocalı rayonundan olan bir neçə məcburi köçkünün evlərinin dam örtüyünü uçurub. Evləri yararsız hala salıb. Sakinlərin dediyinə görə külək o qədər güclü olub ki, 10 tonluq çəni belə uçurub. Xocalı rayon Fövqəladə Hallar Komissiyasından bildirilib ki, hazırda zərər çəkmiş evlərə baxışlar keçildi. Qeyd edək ki, ötən gün hava şəraiti Goranboyda ciddi fəsadlara yol açıb. Hazırda qərb bölgəsində qeyri-sabit hava şəraiti davam edir.